Herkese salam. Kanalıma xoş gəldiniz. Bu videoda mən dadlı və ləzzətli dolğa reseptini sizinlə paylaşacağım. Əvvəlcə spanağı doğrayıram. Qeyd edim ki, göyərtilərin hər birini öncədən yumuşam. Kəvəri doğrayıram. Yaşıl soğanın həm ağ, həm yaşıl hissəsindən istifadə edirəm. Şüydü doğrayıram. Nanəni doğrayıram. Keşnişi doğrayıram. Dağ keşnişini doğrayıram. Qazana 1 kiloqram 300 qram qatıq və 1 dolu xörək qaşığı süzmə əlavə edib qarışdırıram. Daha sonra 2 xörək qaşığı yumru düyü, 2 ədəd yumurta əlavə edib qarışdırıram. İki xörək qaşığı unu qarışdıra əlavə edirəm. Təqribən 1,3 litr su əlavə edirəm. Qazanı ocağın üzərinə qoyub qarışdırmağa davam edirəm. Qaynayana yaxın göyərtiləri əlavə edirəm. Mən keşniş və dağ keşnişini dolğa hazır olduqdan sonra əlavə edirəm. Sonda əlavə etdikdə dolğa daha dadlı və ətirli olur. Zövqə görə duz əlavə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.